Elhamdülillah və salatu və salamu alə Rasulillah. Əşhədu an la ilahə illallah vəhdəhu la şərikə lə və əşhədu annə Muhammədən abduhu və rasuluhu əmmə ba'd. Riyadus Salihin kitabı 65-ci hədisin şərhi. İbn-i Hüseymin rahimuhullah bu hədisin şərhində buyurur ki, ثُمَّ اِنَّ هَذَا الْمَلَكَ اَتَى الْأَبْرَصَ فِي صُورَتِهِ وَهَيْئَتِهِ صُورَتِهِ الْبَدَنِيَّ وَهَيْئَتِهِ الرَّثَّى وَلِبَاسِ لِبَاسِ الْفَقِيرِ. Sonra mələk o cüzam xəstəliyinə tutulan insanın yanına, hansı ki bundan əvvəl xəstəliyə tutulmuş, sonra şəfa tapmışdı, ona əvvəlki surətində gəlir, bədən surətində və zahiri halında, formasında və kasıb libasında. وقال له رجل مسكين قد انقطعت بي الحبال في سفري فلا بلاغ لي اليوم الا بالله ثم بك. Və deyir ki, kasıb bir insanam, artıq yolda qalmışam, səbəblər tükənib, mən yolumu başa çatdırmağım üçün Allah Taala'dan sonra sənin sayəndə çatdıra bilərəm. فتوسل إليه بذكر حالي أنه فقير. Və öz halı ilə təvəssül edir, öz halını zikr edərək, kasıb olduğunu və ənnəhu ibn-i səbil, yəni həmçinin müsafirdir, və ənnəl hibələ ey əsbəbə ləti tusiluhu ilə əhli qadın qataat bihi və həmçinin onu ailəsinə çatdıran səbəblər də artıq yoxdur və ənnəhu lə bələğə ləhu illə billəhi thummə bihi və onun çatması üçün Allah Teala'dan sonra onun sayəsindədir. Və qal ləhu və ona da deyir ki, əsəlükə billədi ətəkəl ləvnəl həsən vəl cildəl həsən vəl məl bəirən ətəbəlləğu bihi fi səfəri. Sənə gözəl rəng, gözəl dəri və mal verən Allahla, Allahın adı ilə, Allahın haqqı ilə səndən bir dəvə istəyirəm, onunla səfərimi başa çatdırım. Ləkinnəhu qal, lakin o deyir ki, əl-hüququ kəthira, haqlar çoxdur. Yəni, xəsislik edir. Mə ənnə ləhu vədiyə minəl ilbil, halbuki onun bir vadi dolusu dəvəsi var idi. Ləkinnəhu qal, əl-hüquq kəthira, lakin onun deyir ki, haqlar çoxdur. Və hu fīmə yadhar, və Allahu ələm, ənnəhu lə yüəddi şeyə minhə. Və zahir olan budur ki, yəni, elə bil ki, o qədər dəvədən heç nə çıxartmırdı, vermirdi. Haqqı, yəni vacib olan yerə də. Liənnə hədə min əhəqqi mə yəkun. Çünki bu ən böyük haqq sayılır ki, liən müsafir idi o insan, kasıb idi, yolda qalmışdı. Və min əhəqqi mə yəkun istihqaqa lilməli və olmalı da ən haqlı, layiq olan da elə odur. Və mə dəlikə i'tədərə ləhu fəzəkkərəhu bimə kənə aleyh min qabli fəqal ləhu. Və bununla yanaşı, ona əvvəlki halını xatırladır və deyir ki, elə bil ki, mən səni tanıyıram. Məgər sən cüzam xəstəsi deyildinmi? Yəni, bundan əvvəl insanlar səndən iyrənirdi. Və sən kasıb deyildinmi? Allah-u Teala sənə mal verdi. Ey, ətəkəl mələ və ətəkəl ləvnəl həsənə və cildəl həsən. Yəni, Allah-u Teala sənə mal dövlət verdi, gözəl rəng, gözəl dəri verdi. وَلَكِنَّهُ قَالَ وَالْعِيَادُ بِاللَّهِ Lakin o deyir ki, Allah korusun, اِنَّمَا وَرِثُ هَذَا الْمَالَ كَابِرًا عَنْ كَابِرًا Yəni, mən bu malı atalarımdan, babalarımdan almışam, yəni onlardan mənə qalıb miras olaraq, yəni niməti, Allahın nimətini inkar edir. فَقَالَهُ الْمَلَكُ Mələk ona deyir ki, اِنْ كُنْتَ كَذِبًا فَسَيَّرَكَ اللَّهُ إِلَى مَا كُنْتْ Əgər sən yalan deyirsənsə, Allah Teala səni əvvəlki vəziyyətinə qaytarsın. Ey, in kuntə kəzibə fīmə təqulu fəsəyyərək Allah ilə mə kuntə minəl fəqri vəl baras. Yəni, sən əgər yalan deyirsənsə, Allah Teala səni kasıblığına və o xəstəliyinə qaytarsın. Vəlləzi yadharu ənnə Allah istəcəbə dua əl-mələk və inkənə dua məşruta və zahir olan budur ki, Allah Teala mələyin duasını qabul edir. Baxmayaraq ki, dua şərtlə olan bir dua idi. Lakin o yalançı idi, o insan. Və idə təhəqqəqə şərtu, təhəqqəqə əl-məşrut və şərt olarsa və şərtə bağlı olan da həyata keçir. Və ətəl əqra'a və qaləhu mithlə mə qalil əbras və sonra o keçəl insanın yanına gəlir və baras xəstəliyinə, cüzam xəstəliyinə tutulana nə demişdirsə onu bu keçəl insana da deyir, saçı olmayana. Və raddə aleyhi mithlə mə raddə aleyhi əbras və o da Abrasın verdiyi cavabı verir.
yəni cüzam xəstəliyinə tutulan insanın verdiyi cavabı verir. Və o da deyir ki, mələk də deyir ki, "İn kuntə kədibə fəsəyyərəkə Allahu ilə mə kunt." Əgər yalan deyirsənsə, Allah Taala səni olduğun vəziyyətə qaytarsın. Və ətələ əmə və dəkkərəhu bi ni'mətillə aleyh. Və sonra üçüncü olaraq, kör insanın yanına gəlir və ona da Allahın nimətini xatırladır. Və qalə qad kuntu əmə fəraddəllahu iləyə basarim. Və o da deyir ki, kör insan, məndir, kör idimdir. Allah Taala mənə gözümü qaytardı. Və o, Allahın nimətini etiraf edir. Və deyir ki, xud fəxud məşiyitə və dəmi məşiyit. Yəni, istədiyin qədər götür və istədiyin saxla. Və vallahi mə əchədukə l-yəvmə bi şeyin əxəzəhu lillahi azza və cəl. Yəni, Allah üçün götürdüyün bir şeydə mən səni çətinə salmaram. Ey lə əmnəukə və lə əşüqqə aleykə bil məni bi şeyin əxəzəhu lillahi azza və cəl. Yəni, sən Allah üçün götürdüyün bir şeyə mən mani olmaram və mani olaraq səni çətinə salmaram. Fəndur ilə şükri və li'tirafi bin ni'mə. Vaxtı şükrə və niməti etiraf etməyə. Fəqal ləhul mələk, mələk ona deyir ki, əmsik mələk və innəmə btulitum. Səni malını özündə saxla, sadəcə siz imtihana çəkilirdiniz. Fəqad radiyallahu ənkə və səxita alə sahibəyik. Artıq Allah Teala səndən razı qaldı və iki yoldaşına qəzəbi tutdu. Və hədə yadullu alə ənəl qıssata kənət məşhura beynən nəs. Və bu da onu bildirir ki, bu qissə insanlar arasında məşhur idi. Və lihədə qalə səxitə alə sahibəyikə, yəni sənin iki yoldaşına qəzəbi tutdu. Fə əmsəkə mələhu və bəqiyə qad ənəməllahu aleyhi bil basar və əmməl əxərani fə innə zahir ənə Allah raddəhumə ilə mə kənə aleyhi minəl fəqri vəl əhəti vəl iyadu billə. Və mal da onda qalır və Allah Teala ona bəxş etdiyini onda saxlayır, yəni o görərək, görən olaraq qalır, amma digər ikisi isə hədisdən zahir olan odur ki, Allah Taala onları əvvəlki vəziyyətinə, əvvəlki xəstəliklərinə və kasıblığına qaytarır. Və fi hada dəlilu alə ənə şükrə ni'mətilləhi aləl abdi min əsbəbi bəqain ni'ami və ziyadətihə. İbn-i Seymin Rahimallah buyurur ki, bu hədis dəlildir ki, Allahın nimətinə şükr etmək nimətin qalma səbəblərindən və həmçinin artma səbəblərindəndir. Necə ki, Allah-u Teala İbrahim surəsi 7-ci ayədə buyurur, وَاِذْ تَأَذَّنَ رَبُّكُمْ لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ وَلَاِنْ كَفَرْتُمْ اِنَّ عَذَابِ لَشَدِيدٍ Əgər Rəbbiniz buyurdu ki, əgər siz şükr etsəniz, mən sizə olan nimətimi artıraram, əgər küfr etsəniz, əzabım bir o qədər də şiddətlidir. وَفِي قِصَّتِهِمْ آيَاتٌ مِّنْ آيَاتِ اللَّهِ عَزَّ وَجَلَّ Bunların qıssəsində Allahın ayətlərindən, möcüzələrindən vardır. Minhə itbətul mələkə və bunlardan Allahın mələklərin isbatı mövcud olması. Vəl mələkətu aləmnu qeybiyyun xaləqəhumullah azə və cəllə min nur və cəalləhum quvvətən fi tənfidə əmrillə. Mələklər qeybi aləmdir. Allah-u Teala onları nurdan yaratmışdır. Allah-u Teala onlara Allahın əmrini yerinə yetirmək üçün qüvvət vermişdir. Və cəalləhum iradətən fi taətillə və Allaha itaətdə onlara iradə vermişdir. Fəhum lə yəsuna Allaha mə əmərəhum və yəfəluna mə yu'mərun. Onlar Allahın əmrinə əsla asi olmaz və əmr olunan dərhal yerinə yetirərlər. Və həmçinin ənəl mələikətə qad yəkunun alə surəti bəni Ədəm. Mələklər bəzən Adəm övladının surətində olur. Və innəl mələkə ətəli həuləyi sələfə bi surəti insan. Həqiqətən mələk bunların yanına, bu üç kimsənin yanına insan surətində gəlmişdir. Və minhə əylan və həmçinin faydalardan ənəhum əl-mələikə yətəkəyyəfunə bi surəti şəxsil müəyyən kəmə cə iləl əbrəs vəl əqrə vəl əmə fil mərəti təni bi surətihi və heyətihi. Yəni, mələklər müəyyən şəxs formasına surətini ala bilirlər. Necə ki, bu hədisdə əbrəsin, yəni cüzam xəstəliyinə tutulanın, keçəlin, körün yanına onların formasında gəlmişdir. Onların formasında surətində gəlmişdir. Və minhə əydan və həmçinin ənəhu yəcüzül ixtibaru lil insani fi ən yətiyə şəxs alə heyətin müəyyənə liyəxtəbirəhu. Və həmçinin faydalardan insanın yanına onu yoxlamaq üçün gəlməyin caiz olması müəyyən bir formada. Fə innə həzəl mələk cəə alə surətil insan muhtəc əl-musab bil-əhədi
liyariqqa lahu haulai thalatha ma anna al-malaka fi ma yabdu wal ilmu 'inda Allah la yusab fil asli bil ahad walakin Allah subhanahu wa ta'ala ja'alahum yatun 'ala hadhihi sura min ajli al-ikhtibar. Yəni mələk onların o insanların yanına ehtiyacı olan xəstəliyə tutulmuş, bəlaya tutulmuş bir insanın formasında gəlir. Onlar yumuşalsın deyə. Halbuki mələk əslində belə xəstəliklərə tutulmur. Lakin Allah Teala onları yoxlamaq üçün bu surətdə onların yanına göndərmişdir. وَمِنْهَا أَنَّ الْمَلَكَ مَسَحَ الْأَقْرَعَ وَالْأَبْرَصَ وَالْأَعْمَى مَسْحَةً وَاحِدَةً فَأَزَالَ اللَّهُ عَيْبَهُمْ بِهَذِهِ الْمَسْحَةِ. Mələk keçələ və cüzam xəstəliyinə tutulana və kora bir dəfə əl sürtməklə onlarda olan bu eyib aradan qalxır. Allah-u Teala eyibi aradan qaldırır. Çünki Allah-u Teala bir şeyin olmağını istəyərsə, ona ol deməklə o da dərhal olur. وَلَوْ شَاءَ اللَّهُ لَأَذْهَبَ عَنْهُمُ الْعَاهَدَ بِدُونِ هَذَا الْمَلَكِ. Yəni, Allah-u Teala istəsəydi, bu mələk olmadan birbaşa da bu xəstəliyi aradan aparardı, qaldırardı. وَلَكِنَّ اللَّهَ جَعَلَ هَذَا سَبَبًا لِلْإِبْتِلَاءِ وَالْإِمْتِحَانِ. Lakin Allah-u Teala bunu bir imtihan olaraq yoxlamaq üçün bir səbəb etmişdir. وَمِنْهَا أَنَّ اللَّهَ قَدْ يُبَارِكُ لِلْإِنْسَانِ بِالْمَالِ حَتَّى يَنْتُجَ مِنْهُ الشَّيْءُ الْكَثِيرُ. Və həmçinin faydalardan Allah-u Teala, yəni bəzən insanın bir malına böyük bərəkət verir, yəni çoxalır. Və inna haulay nafara thalatha sar li wahidin wadin min al-ibil. Və bunların birinə vadi dolusu dəvə, digərinə bir vadi dolusu inək və üçüncüsünə isə bir vadi dolusu qoyun olmuşdur. Və hada min barakatillahi azza ve cel. Və bu da Allahın bərəkətindəndir. Və qaddə al-mələku li kulli vahidi minhum bil-bərəkə. Və mələk də onların hər biri üçün bərəkətlə dua etmişdir. Və minhə təfəvutu bəni Ədəm fi şükri ni'mətilləh və nəf'i ibadilləh. Və həmçinin faydalardan Adəm evladının Allahın nimətinə şükr etməkdə fərqli olması və insanlara fayda verməkdə fərqli olması. Fə innəl abrasa vəl aqra'a qad və qad ə'atahumullahul mələl əhəm vəl əkbar. Allah-u Teala abrasa, yəni cüzam xəstəliyinə tutulana və saçı tökülənə daha mühüm mal vermişdir, daha böyük mal vermişdir. Və ləkin cəhədə ni'mət Allah, lakin onların ikisi Allahın nimətini inkar etdilər. Qalə innəmə varithnə dəhədəl mələ kəbir an kəbir. Və onlar dedilər ki, bu bizə böyüklərimizdə miras qalmışdır. Və hum kəzəbə fi zəlik, onlar bunda yalançıdırlar. Fə innəhum kənu fuqara və ədahumullahul məl. Onlar kasıb idilər, Allah-u Teala onlara mal verdi. Ləkinnəhu vəl-iyyədu billəh cəhədu ni'mətəllahi və qalu. Lakin onlar, Allah qorusun, Allahın nimətini inkar etdilər və dedilər ki, hədə min əbəinə və əcdədinə, bu bizə babalarımızdan, atalarımızdan qalmışdır. Əmməl əmə fə innəhu şəkara ni'mətəllahi və ətərafə lilləhi bil fadlı. Kör insana gəldikdə isə o Allahın nimətinə şükr edir və Allahın lütfünü etiraf edir. Və lidəlikə vuffiqa və buna görə də müvəffəq olur. Allah-u Teala onu hidayət edir və mələyə deyir ki, xud məşiitə və dəğ məşiitə. İstədiyin qədər götür, istədiyin qədər qalsın. Və minhə aydan və həmçinin faydalardan ifbətu rida və suxt lilləhi subhanə və tealə. Yəni, Allahın razılıq və qəzəb sifətinin ispatı. Ey, ənəhu yarda alə mən yeşə. Yəni, Allah-u Teala istədiyindən razı qalır və istədiyinə qəzəbi tutur. Və bunların ikisi də Allahın sifətlərindəndir və bizə vacibdir ki, bu sifətləri ispat etmək. Çünki Allah-u Teala bu sifətlərlə özünü vəsf etmişdir. Necə ki, Quranda da keçir. Tövbə surəsi 100-cü ayda Allah-u Teala buyurur. Radiyallahu anhum və radu an. Allah onlardan razı qalmış, onlar da Allahdan razı qalmışlar. Və həmçinin Maidə 80-də ən səxitallahu aleyhim və fil ədəbihum xalidun. Yəni, Allah-u Teala'nın onlara qəzəbi tutmuş, onlar əzab içərisində əbədi olaraq qalacaqlar. Və həmçinin qəzəb barəsində və qadiballahu aleyhi və lə'anəhu. Yəni, Allahın onlara qəzəbi tutmuş və lənət etmişdir. Və hədil sıfət və əmthəluha yu'minu bihə əhli sünnə vəl cəmaə bi ənəhə thəbitətun lillə alə vəcihil xəqiqə. Yəni, bu sifətlər və buna oxşar sifətləri əhli sünnə vəl cəmaə iman gətirir və sabit olduğunu qabul edir həqiqi formada. Ləkinnəhə lə tuşbu sifətəl məxluqin, lakin bu sifətlər məxluqun sifətinə bənzəmir. Kəmə ənnə Allah Azəbəcəllə lə yuşbuhul məxluqin, necə ki, Allah-u Teala məxluqa bənzəmir və
Kədəlikə sıfatu la tushbu sıfatil məxluqin və eyni ilə də Allah Taala'nın sifətləri də məxluqun sifətlərinə bənzəmir. Və min fəvaidi hadəl hadis və həmçinin bu hədisin faydalarından ənnə fi bəni İsrail minəl əcəb vəl ayət mə cəalən nəbiyyə sallallahu aleyhi və səlləm yənqulu lənə min əxbərihim hətta nəttəif. Yəni bəni İsraildə yəni qəribə olan və həmçinin o qədər ibrətamiz şeylər vardır ki, Allah Peyğəmbər sallallahu aleyhi və səlləm onların xəbərlərini bizə nəql edir ki, bizim ibrət almağımız üçün. Və mislə hədə əl-hədif qıssatun nəfər əl-sələfə əl-ləzin ləcəv ilə qar fəntabəqət aleyhim saxratu minəl cəbəli fəsəddət aleyhim l-qar və acizu an zəhzəhətiyə və təvəssələ kullu vahid minhum ilə Allahi Teala bi salih əməli. Və həmçinin onların qıssələrindən biri də üç nəfərin hadisəsidir ki, onlar bir mağaraya girirlər və mağaraya girdikdən sonra mağaranın ağzını, qapısını bir qaya parçası bağlayır və onlar oradan çıxa bilmirlər, yəni qaya parçasını uzaqlaşdıra bilmirlər və sonra onlar hər biri etdikləri yaxşı bir əməllə təvəssül edirlər, salih əməllə. فالنبي عليه الصلاة والسلام يقص علينا من أنباء بني إسرائيل ما يكون في الموعظة والعبرة. يعني في غمار صلى الله عليه وسلم بني إسرائيل خبرlerinden bize hikayet edir ki hansı ki orada mucize yani ibretler vardır. فعلينا أن نأخذ من هذا الحديث عبرة بأن الإنسان إذا شكر نعمة الله وبز له حديثاً إبرة çıkarmalıyız. Və bilməliyik ki, insan Allahın nemətinə şükr edərsə, Allahın lütfünü etiraf edərsə, və əddə mə yəcibu aleyhi fi məlihi və malında vacib olanı əda edərsə, yerinə yetirərsə, fə innə dəlikə min əsbəbil bəqai vəl bərəkəti fi məli və bu da malının qalma səbəblərindəndir və malına bərəkətin verilmə səbəblərindəndir. Müvəffəq edən Allah-u Teala'dir. Və sallallahu aleyhi və səlləm və alə əlihi və sahbihi və səlləm.